Xankəndi şəhəri yaxınlığında yanacaq doldurma məntəqəsində ehtiyat yanacaq çənləri parkında baş vermiş yanğın sentyabrın 26-sında əraziyə göndərilən Fövqəladə Hallar Nazirliyi Dövlət Yanğından Mühafizə Xidmətinin qüvvələri tərəfindən qısa müddətdə söndürülüb. Hadisə ilə əlaqədar ərazidə axtarış xilas etmə və digər zəruri təhlükəsizlik tədbirlərinin görülməsi məqsədi ilə sentyabrın 27-sində Fövqəladə Hallar Nazirliyinin növbəti 10 xüsusi təyinatlı nəqliyyat vasitəsi 50 nəfərdən ibarət şəxsi heyətlə Ağdam Əskəran Xankəndi yolu ilə yola salınıb və artıq onlar tərəfindən müvafiq işlər həyata keçirilir. Azərbaycanın Qarabağ bölgəsində sosial, humanitar, iqtisadi və infrastruktur məsələlərinin həlli və orada yaşayan erməni sakinlərinin ehtiyaclarının təmin olunması üçün təxirəsalınmaz tədbirlər davam etdirilir. Ötən gün bağçaların təcili tibbi yardım və yanacaq söndürmə xidmətlərinin yanacaq sürtkü materialları ilə təmin edilməsi məqsədi ilə Ağdam Əskəran Xankəndi yolu vasitəsilə 32 ton benzin dolu növbəti avtomobil yola salınıb.